Naxçıvanda ailədə bərabərlik, hüquq, məsuliyyət və dəyərlərin aşılanması mövzusunda maarifləndirici tədbir keçirilib. Bu dəfə ailə daxili bərabərlik, hər bir ailə üzvünün hüquqları və məsuliyyətləri nələrdən ibarətdir? Dəyərlər necə qoruna bilər və aşılana bilər mövzularında fikir mübadiləsi aparılıb, izləyək. Naxçıvan şəhər 8 nömrəli tam orta məktəbdə Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə keçirilən tədbirdə vurğulanıb ki, ailələr cəmiyyətin dayağı olduğu kimi, ailə daxili bərabərlik də həmin cəmiyyətin inkişafına mühüm təkan verir. Sonra mövzu ilə bağlı təqdimatla çıxış edilib, bildirilib ki, ailədə hüquq və vəzifələrin ədalətli bölgüsü, qarşılıqlı hörmət və etimadın formalaşdırılmasını və sağlam ailə münasibətlərini təmin edir. Ailədə məsuliyyətin paylaşılması isə birgə qərar vermə mədəniyyətini inkişaf etdirir və ailə üzvləri arasındakı anlaşmanı artırır. Xüsusilə vurğulanıb ki, ailə mühitində bərabərlik yalnız hüquqi anlayış deyil, həm də mənəvi dəyər kimi qəbul olunmalıdır. Çıxışlarda bildirilib ki, uşaqların şəxsiyyət kimi formalaşmasında və gələcək nəslin dünya görüşünün artırılmasında ailədə aşılanan dəyərlər önəmli rol oynayır. Qeyd olunub ki, bərabərlik, ədalət və qarşılıqlı hörmət prinsiplərini ilkin olaraq ailədə mənimsəyən uşaqlar dəyərləri cəmiyyətə daşıyırlar və onların sağlam düşüncəyə malik vətəndaş kimi yetişməsində aşılanan dəyərlərin rolu danılmazdır. Tədbir diskussiya formatında davam etdirilib, mövzu ilə əlaqədar iştirakçılar arasında sorğu keçirilib. Məryəm Bababəyli, Cəmil Məhərrəmov, NTV Xəbər.